Salam. 2021-ci il mart ayının 15-i Azərbaycan milli qəhrəmanı, ehtiyatda olan general-leytinant Rövşən Əkbərov 20 il əvvəl Ukraynanın paytaxtı Kiyevdə iş adamı Elçin Əliyevin qətlində şübhəli bilinərək həbs edilib. Oktyabrın 27-si Bakı Hərbi Məhkəməsinin hökmü ilə o 10 il müddətinə azadlıqdan məhrum edilib. Bakı Apellyasiya Məhkəməsi onun apellyasiya şikayətini təmin etməyib. Rövşən Əkbərovun həbsindən əvvəl Azərbaycanda daha 2 milli qəhrəman həbs olunub. Onların həbsindən sonra həmin şəxslərin milli qəhrəman adı onlardan geri alınıb. Rövşən Əkbərovdan əvvəl Azərbaycanda həbs olunan milli qəhrəmanlar kimlərdir? Dostlar, videonu izləməmişdən əvvəl kanala abunə olun. Daha əvvəl həbs edilən milli qəhrəmanlardan biri Azərbaycanın sabiq baş naziri, ordu korpusunun keçmiş komandiri Polkovnik Surət Hüseynov olub. Surət Davudoğlu Hüseynov 19 fevral 1959-cu ildə Gəncə şəhərində anadan olub. Azərbaycan Texnologiya İnstitutunu bitirib. 1977-79-cu illərdə Sovet ordusunda xidmət edib. 1986-cı ildən Yevlax rayonunun Yunun İlkin Emalı fabrikinin böyük nəzarətçisi, sex rəisi, 1989-cu ildən həmin fabrikin direktoru vəzifələrində işləyib. 1992-ci ilin əvvəllərində könüllü batalyon yaradıb və Qarabağdakı döyüş əməliyyatlarına maliyyə dəstəyi verib. 1992-ci ilin iyulundan 1993-cü ilin fevralına dək Azərbaycanın baş nazirinin müavini və prezidentin Qarabağ üzrə fövqəladə səlahiyyətli nümayəndəsi, eyni zamanda milli ordunun korpus komandiri vəzifələrində çalışıb. Mərhum prezident Əbülfəz Elçibəyin 8 avqust 1992-ci il tarixli fərmanına əsasən Qarabağda olan 40 minlik silahlı qüvvə yeni yaradılan 2-ci ordu korpusuna tabi etdirilib və Surət Hüseynov korpusun komandanı təyin edilib. 9 oktyabr 1992-ci ildə Surət Hüseynova Azərbaycanın milli qəhrəmanı adı verilib. 1993-cü ilin aprel ayında Kəlbəcərin işğalından sonra Hüseynov rəsmi Bakıya tabi olmayıb və nəticədə 1993-cü il iyunun 4-də Gəncədə yerləşən hərbi hissənin tərki silah edilməsi haqqında əmr verilib. Uğursuzluğa düşər olan əməliyyat 35 nəfərin həlak olması ilə nəticələnib. Bundan sonra Surət Hüseynov tərəfdarları Bakıya doğru istiqamət alıb və prezident başda olmaqla AXC iqtidarının istefasını tələb ediblər. Surət Hüseynov 1993-cü ilin iyununda Dövrü Milli Məclisin sədri və prezident səlahiyyətlərinin icraçısı Heydər Əliyev tərəfindən baş nazir təyin olunub. 1994-cü ilin oktyabrında Surət Hüseynov yenidən silahlı çevriş cəhdində ittiham edilib və həmin il oktyabrın 6-sında Milli Məclis üzvlüyündən, oktyabrın 7-sində isə baş nazir vəzifəsindən uzaqlaşdırılıb. 1994-cü il oktyabrın 14-də Milli Məclis onun cinayət məsuliyyətinə cəlb olunmasına, barəsində həbs qətimkan tədbiri seçilməsinə razılıq verməsi və Azərbaycanın milli qəhrəman adından məhrum edilməsi ilə bağlı qərar qəbul edib. Azərbaycanı tərk edən Surət Hüseynov 1997-ci ildə Rusiyada saxlanılaraq ölkəyə gətirilib və 1999-cu ilin fevral ayında məhkəmənin qərarı ilə ömürlük həbs cəzasına məhkum edilib. 2004-cü il martın 17-sində Prezident İlham Əliyevin imzaladığı əfv sərəncamı ilə azadlığa buraxılıb. Həbsdən azad ediləndən sonra Türkiyə başda olmaqla xarici ölkələrdə biznes fəaliyyəti ilə məşğul olmağa başlayıb. Surət Hüseynovdan sonra həbs edilən milli qəhrəmanlardan biri isə Rasim Əkbərovdur. Rasim
Ağaoğlu Əkbərov 1957-ci ildə anadan olub. O 1993-2000-ci illərdə Göranbur rayon icra hakimiyyətinin başçısı olmuş Ağa dayı kimi tanınan Ağa Əkbərovun oğludur. Polkovnik leytinant rütbəsi daşıyan Rasim Əkbərov Göranboy rayonundakı Eyniz Ali hərbi hissənin sabiq komandiri olub. Mərhum prezident Əbülfəz Elçibəyin 23 iyun 1992-ci il tarixli fərmanı ilə ona Azərbaycanın milli qəhrəmanı adı verilib. Rasim Əkbərov 2000-ci il fevralın 8-də dövlət çevrilişinə cəhd maddəsi ilə təqsirli bilinərək 15 il müddətinə azadlıqdan məhrum edilib. Mərhum prezident Heydər Əliyevin 18 iyul 2001-ci il tarixli fərmanı ilə o Azərbaycanın milli qəhrəmanı adından məhrum edilib. Rasim Əkbərov prezident İlham Əliyevin 26 avqust 2008-ci il tarixində imzaladığı əf sərəncamı ilə azadlığa buraxılıb. Hazırda Göranboy rayonunda yaşayan Rasim Əkbərovun bizneslə məşğul olduğu bildirilir. O, 2021-ci il sentyabr ayının 8-də Xaliq Məmmədov tərəfindən bıçaqlanıb. Qəsdən adam öldürmə maddəsi ilə təqsirləndirilən Xaliq Məmmədovun cinayət işi üzrə məhkəməsi hazırda Gəncə Ağır Cinayətlər Məhkəməsində araşdırılır. Sonda onu da qeyd edeyim ki, hazırda həbsdə olan Rövşən Əkbərov 2002-ci ildən general-leytinant rütbəsi daşıyır. O, Bakı və Şəmkir Ordu Korpusunun komandanı olub. 2020-ci ildə Müdafiə Naziri general-polkovnik Zakir Həsənovun əmri ilə vəzifəsindən azad olunaraq ehtiyata buraxılıb. Rövşən Əkbərovun həbs edilməsi ilə bağlı daha əvvəl video hazırlamışdım. Həmin videonu isə rəy bölməsinə atıram, izləyə bilərsiniz. Hələlik.